Sabirabadda 2 fevral Gənclər Günü münasibətilə tədbir keçirildi. Fəal gənclər bir araya gəldi. Tədbirdə şəhid Murad Mirzəyevin atası Telman Mirzəyev də iştirak etdi. Çıxış edənlər ölkədə gənclərə göstərilən diqqət və qayğıdan söhbət açdı. Qeyd olundu ki, gələcəyimizin təminatı olan gənclərimiz artıq inkişaf yolundadır. Şəhid atası Telman Mirzəyev gənclərin dost adına layiq görüldü. Fəaliyyətində fərqlənən gənclər diqqətdən kənarda qalmadı. İdman sahəsində intellektual yarışlarda yüksək nəticələr əldə edən gənclərə diplom və fəxri fərmanlar təqdim edildi. 2 fevral Gənclər Günü münasibəti ilə bütün gəncləri təbrik edirəm. Gənclər siyasəti bu gün gəncliyimizə böyük töhfə vermişdir, böyük imkanlar açmışdır və gənclərin inkişafına böyük təkan vermişdir. Saatlıda da gənclər onlara göstərilən dövlət qayğısından danışdılar. Bildirildi ki, 107 mindən çox əhalisi olan Saatlının 35%-ini gənclər təşkil edir. Bir çox idman yarışlarında, intellektual oyunlarda fəal iştirak edən gənclər artıq cəmiyyətdə öz mövqeylərini tutublar. Yerli incəsənət nümayəndələri mahnılar ifa ediblər. Bu gənclər demək olar ki, respublikamızın keçirilən bütün ictimai siyasi tədbirlərində fəal iştirak edirlər. Xüsusilə qeyd etmək istəyirəm ki, bilik yarışmalarda, intellektual oyunlarda, eyni zamanda Azərbaycan çempionatlarında idmançılarımız, gənclərimiz fəal iştirak edərək dəfələrlə Respublika çempionu adına layiq görülüblər. Rayon bir çox tədbirində fəal iştirak eləmişəm. Ona görə yəni bilirəm ki, rayonumuzun bir çox gəncləri fəallığı ilə seçilir. Ağsuda da 2 fevral Gənclər Günü təntənəli sürətdə qeyd olundu. Bildirildi ki, Ağsulu gənclər idman sahəsində xeyli uğurlara imza atıblar. Ötən il ərzində idmançılar taekvando, boks, sərbəst güləş və kickboksing idman növləri üzrə ölkə daxili yarışlarda 40 qızıl, 21 gümüş və 33 bürünc olmaqla ümumilikdə 94 medal qazanıblar. Beynəlxalq yarışlarda isə idmançılar 20 qızıl, 11 gümüş, 14 bürünc medal olmaqla 45 medal əldə ediblər. Bir gənc kimi mən gənclərə daha fəal olmağa, cəmiyyətin həyatında, istər idman sahəsində, istər yaradıcılıq sahəsində daha fəal olmağa, təhsillərində daha davamlı, daha uğurlu olmağa çalışmaq üçün cəhd eləməklərini məsləhət görürəm. Sonda rayonun ictimai-siyasi idman həyatında fərqlənən bir qrup gəncə mükafatlar verildi. Mirəl Əkbər Hüseynov, Aqil Əsədov, Nərim İbrahimova, Sabirabad, Saatlı, Ağsu.